Son zamanlar ölkəmizdə məktəblilər arasında zorakılıq, şiddət və sataşma, aşağılama kimi hallara tez-tez rast gəlinir. Səbəbi, məncə, məktəblərdə nəzarət güclənməlidir. Bir də ki, sosial şəbəkələrdən istifadə, valideynlərin də nəzarəti çox önəmlidir. Sosial şəbəkələrdə həddən artıq istifadə edə uşaqlarda belə aqressiya yaradır, müəyyən davranışlar sərgiləməsinə səbəb olur. Valla, valideynlərlə iclas eləsinlər, maraqlansınlar tez-tez uşaqlarla. Yəni, valideyn özü əlaqə saxlasın. Bu hallar baş verir, yəqin ki, birinci növbədə evdə tərbiyə, ikinci növbədə əhatə. Təəssüf ki, hər il orta ümumtəhsil müəssisəsində təhsil alan 1,6 milyon şagirddən 21% oğlan və 11% qız bullyingə məruz qalır. Dünya praktikasında bu kimi məsələlərin həlli üçün təhsil ocaqlarında məktəb mediasiyası konsepti tətbiq olunur. Məktəb mediasiyası konsepti də məhz şagirdlərin özünün daxilindəki o enerjini, şagirdlərin o resursunu məhz şagirdlərin arasında o mübahisənin həllinə yönləndirilməsidir. Məktəblərdə şagirdlər arasında müəyyən bir sorğu anketləri keçirilir, müəyyən məsələlər ki, burada siz necə düşünürsünüz və bu mübahisənin həllində sinifdə kimlərə güvənə bilərsiniz və s. Məktəb rəhbərliyi demir, filan uşağı olacaq. Çünki uşaqlar öz mübahisələrini həll etmək üçün güvənə biləcəkləri şəxsini özləri seçməlidirlər. Həm onların liderliklər bacarıqları, həm mübahisələrin həllində mediator bacarıqları, belə deyək də o baza, minik mediator təlimləri onlara keçirilir, onlara aşılanır və yavaş-yavaş bu tətbiqatda artıq şagirdlər arasındakı problemlərin həllində necə davranmalıdır simulyasiyalarla artıq müəyyən bir belə deyək də, mərhələ formalaşır uşağın beynində. Bəs maraqlıdır, məktəb mediasiyası konsepti yeniyetmələr arasında şiddət və gərginliyi aradan qaldıra bilərmi? Bu layihə məktəb mediasiyası bütün məktəblərdə tətbiq edilməlidir. Burada neytral olacaq şəxs məktəblə və yaxud da şagirdlərlə bir bağlılığı olmamalıdır. Ona görə onların üçüncü birini iki nəfər arasındakı münaqişədə neytral mövqeyə cəlb eləmək effektiv bir mənalı şəkildə olmayacaq. Çünki biri digərinə bu və ya digər formada bağlı olduğuna görə müsbət qərara, neytral və obyektiv qərara mənfi təsir göstərəcək. Amma məktəblərdə bu tipli şuralar olarsa və o şuralarda ya uşaq birliyi rəhbəri, sinif rəhbəri və yaxud da ki, həmin ətrafdakı icmanın nümayəndələrindən biri olarsa, hesab edirəm ki, daha ədalətli olaraq şagirdlər arasında yaranan konfliktlərin danışaraq, müzakirə olunaraq həlli ən vacib məqamlardan biridir. Ümumilikdə məktəb mediasiyası tətbiq olunmalıdır. Artıq hesab edirəm ki, 2024-cü ildə bu məktəblərdə tətbiq olunmalıdır. Qeyd edək ki, mediasiya mübahisələrin mediatorun köməyi ilə məhkəmədən kənar həlli üsuludur. Mediasiyada hüquqdan kənar məsələlər də müzakirə mövzusu ola bilər. Ölkəmizdə hələ ki tətbiq olunmayan məktəb mediasiyası konsepti kimi.